RNL TV YouTube kanalından hər kəs salamlar. Bugün Azərbaycanda Zəfər bayramı qeyd olunur. Xalqımızın qürurla qeyd etdiyi bütün milli bayramlar kimi bu gün də bizim üçün xüsusi mənaya malikdir. Bu bayramı bizə bəxş edən, torpaqlarımızı azad edən qəhrəmanlara, şəhidlərimizə Allahdan rəhmət, ailələrinə səbir, qazilərimizə isə şəfa diləyirəm. Bu günə özəl olaraq daima göylərdə dalğalanan və qəlbimizdə yaşayan Azərbaycan bayrağını kodlarla çəkmək istədim. Gəlin bu qürurlu anı birlikdə yaşayaq. Gəlirəm index.html-ə. Burada kart divi içərisində flag wrap divini yazıram və bunun da içərisində SVG etiketimi bu şəkildə qeyd edirəm. Və class olaraq buna flag yazıram. Bayrağımız SVG içərisində qeyd olunacaqdır. Gəlirəm burada VBox yazıb XY koordinatını qeyd edirəm. Bura 0 və 0 yazıram, yəni küncdən başlasın. Zoom genişliyi olaraq 300 verirəm və hündürlük olaraq da 200 bura yazmış oluram. Və daha sonra bu linki kopyalayıb bura yapışdıram. Bunu bura əlavə etməsək də olardı, ancaq SVG standartına aid olduğunu bu link vasitəsilə göstərmiş oluruq. Daha sonra bayrağın rənglərini qeyd edirik. Rect etiketindən istifadə edərək rəngləri bu şəkildə yazmış oluruq. Buna vid olaraq 300 piksel verirəm. Hündürlük olaraq bu da 70 piksel olsun və fill olaraq iç boşluğunu doldurmaq istəyirəm. Blue yazıram. Daha sonra eynən gəlirəm bura və buna Y koordinatını əlavə edirəm. Sıfırdan başlasın. Daha sonra qırmızı rəngi bura qeyd edirəm və bunun da Y oxu 60 pikseldən başlamış olsun ya da 70 verək bu şəkildə və daha sonra green rəngini də bu şəkildə yazaraq buna da Y oxu istiqamətində 130 yazsam bu şəkildə görüntü almış olacaq. İndi isə iPara görünüşünü vermiş olaq. Gəlirəm burada qrup etiketi içərisində buna mən Arial label olaraq iPara və ulduz yazıram və daha sonra bura circle etiketindən istifadə edərək ilk iPara əyrisini çəkmiş oluruq. Bura gəlirəm CX bərabərdir 140 yazıram. Daha sonra CY bərabərdir 100 yazıram və radius olaraq 30 verirəm. Buna fill olaraq, yəni iç boşluğunu FFF deyə qeyd edirəm. Yəni ağ rəngdə gəlsin bu şəkildə. Daha sonra ikinci görünüşü burada yazmış oluram. Ancaq buna mən qırmızı rəngi vermiş olacağım. Red rəngini və bu da 155 yazıram. Üzr istəyirəm, 155. CY olaraq 100 olsun. Radius olaraq biraz kiçik verirəm. Misal 25 yazıram. Bu şəkildə gəlsin. Və rəngi də qırmızı rəngdə gəlsin ki, iPara görünüşünü bu şəkildə almış olaq. Və daha sonra qrup içərisində, yəni qrup etiketi içərisində poligon etiketini yazaraq 8 güşəli ulduzumuzu qeyd etmiş olacaq. Poligon verirəm və points atributundan istifadə edərək gəlirəm burada points bərabərdir bu rəqəmləri 8 güşəli ulduzumuzun rəqəmlərini buradan kopyalayıb bura əlavə edirəm. Bu şəkildə gəldi. Və nə oldu? Burada
1, 2, 3, 4, 5, 6, 7 və 8-ci rəqəmi deyəsən kopyalamayıb. 41, 41. Gəlib burada özümüz yazaq. Misal 200 versək, 216 yazıram bura bu şəkildə. Daha sonra 19 versək, 29 və 55 yox, 65, 85, 125 yox, bu da yuxarı aşağı getdi. Bir balaca 95 versək, biraz əyri görünəcək. 90, 9, biraz da 99.5. Aha, bu şəkildə gəlsin. Bunun rəngini fil olaraq FFF yazıram. Aha, bu şəkildə görünümü aldıq və indi style.css-ə gəlirəm. Bayrağımıza dalğa effektini və biraz arxa plan rəngini gözəlləşdirmiş olaq. Yəni səliqəli hala salmış olaq. Gəlirəm burada body içərisində background olaraq hansı rəngi verək? Misal liner gradientdən istifadə edək. 180 degree yazıram və bura XML kodlarını əlavə edirəm. 120, 20. Bu 0% də olsun və daha sonra virgül qoyuram. 07, 10, 23. Bu da 100% yazıram bura. Index.html-ə gəlirəm. Aha, burada linkimizi qeyd etməmişik. Gəlib burada /style içərisindəki style.css faylını bu şəkildə əlavə edirəm. Və daha sonra gəlirəm display flex yazıram bura. Daha sonra align items center, justify content center verirəm. Və minimum hündürlüyünü gəlirəm burada 100 viewport height yazıram və padding olaraq 24 piksel. Daha sonra box sizing olaraq border box qeyd etmiş oluram. Daha sonra kart tipimə gəlirəm burada background olaraq yenə liner gradientdən istifadə edirəm. Bura 180 degree RGB olaraq 255,255 yazıram və bulanıqlıq olaraq da 0.03 qeyd edirəm. Daha sonra yenə RGB A yazıram. Bura 255 və 255 yazıram. Bulanıqlığını 0.2 kimi qeyd edirəm. Daha sonra border radius olaraq border radius 12 piksel yazıram və padding olaraq 18 piksel vermiş oluram. Maksimum genişliyi 820 piksel olsun və genişliyi 100% olsun. Ümumi genişliyi 100% olsun. Box shadow yazıram bura. Bura 0.8 piksel, 30 piksel və RGBA olaraq bura 2,6,23,0.6 şəklində qeyd edirəm. Daha sonra gəlirəm flag wrap divimə, display flex yazıram və justify content olaraq da center verirəm. Və son olaraq da SVG-yə gəlirəm burada genişlik olaraq, yəni ümumi genişliyi 560 piksel yazıram. Hündürlük olaraq auto yazıram
border radius olarak 6 piksel vermiş oluram. Kenarları 6 piksel radiusda geldi. Daha sonra filtre olarak drop shadow'dan istifadə edirəm və bura 0.8 piksel, 24 piksel və RGBA olarak 0.0.0.6 yazıram və son olaraq animasiya görünüşünü bu şəkildə qeyd edirəm. Wave yazıram bura 3.8 saniyə. Easy in auto yazıram və sonsuz təkrarlanmağını bu şəkildə qeyd edirəm. Və animasiyanı hərəkətə gətirmiş oluram. Alpha keyframes yazaraq wave'i bu şəkildə əlavə edirik və 0%-də transform translate y 0 verirəm və rotate z olarak bura üzr istəyirəm. Bura 0.0 dərəcə yazıram. Və eyni qaydada gəlirəm 25%-də translate y -2 piksel olsun və z olarak 0.3 dərəcə qeyd etmiş oluram. Və 50%-də gəldikdə translate y 0 olsun, rotate z isə 0.0 dərəcə olsun. 75%-ə gəldiyi zaman isə translate y 2 piksel olsun və z isə -0.3 dərəcə olsun və son olaraq 100%-ə gəldiyi zaman isə translate y 0 olsun və rotate z isə 0.0 dərəcə olsun. Və baxdığımız zaman bunu böyüdürəm. Bayrağımız dalğalı effekti yarada bilmədik. Burada dırnaqlı mütərizələrdən istifadə etdik. Bunu mən gəlirəm, silirəm və eyni qaydada bunları da bu şəkildə silmiş oluruq. Və ekranı böyüdürəm. Baxın, real görünüşdə dalğa effektini yaratmış olmasaq da bu şəkildə yuxarı aşağı hərəkət edərək dalğa effektini də kodda göstərmiş olduq. Bu günə özəl HTML və CSS kodlarından istifadə edərək bayrağımızı kodlarla bu şəkildə göstərmiş olduq. Bir daha sizi bu qürurlu bayram münasibəti ilə təbrik edirəm. Bayramımız hər zaman mübarək olsun. Sağ olun, salamat qalın.